Gürcüstanın Bağdati bələdiyyəsinin Nergeti kəndində güclü yağışlar səbəbindən baş vermiş torpaq sürüşməsi nəticəsində ölənlərin sayı 6-ya çatıb. Bu barədə Gürcüstan Daxili İşlər Nazirliyinin yaydığı məlumatda bildirilib. Məlumata əsasən təbii fəlakət nəticəsində itkin düşən daha 3 nəfərin axtarışları davam edir. Bir nəfər isə artıq xilas edilərək təhlükəsiz əraziyə aparılıb. Hadisə yerinə 200-dən çox xilas edici cəlb edilib. Artıq torpaq kütləsinin 70%-nin təmizləndiyi bildirilir. Xatırladaq ki, ötən ilin avqustunda Gürcüstanın Oni bələdiyyəsinin Şovi-Kurort zonasında baş vermiş torpaq uçqunu nəticəsində 30-dan çox insan həlak olmuşdu.